Bu dersin adı gizli işarelerin nümayişidir. Word proqramında müəyyən mətn yığanda biz müəyyən işarələri görürük. Məsəl üçün, bu boşluq, hərflər, nöqtə, vergül, iki nöqtə, nöqtə vergül, defiz və elə nöqtələr, elə işarələr var ki, onlar proqramda görsənmir. Məsəl üçün, bu enter düyməsi, düzdürmü? Sətrin arxasına keçəndə, yaxud bura kursoru qoyub, buradan enter düyməsini klaviaturadan basanda həmin işarə burada görsənmir. Bu işarələri görmək üçün Qlavnaya Home tabından abzas bölməsindən bu əmri istifadə etmək olar. Bu əmrin işarəsi Yunan sütunu xatırladır. Bu əmri yerinə yetirən kimi bütün gizli işarələr ekranda görsənəcək. Gördünüz, bu enter işarəsidir. Burada görürsünüz, bir probel var, bir boşluq var, bir nöqtə yazılıb. Gəliz bir dənə də boşluq eləyək, probeli bir dəfə də basaq, görürsünüz, iki nöqtədir. İndi burada istəyirsiniz tabulasiya düyməsini basaq klaviaturadan. Tab. Görürsünüz, belə işarələri göstərir. Bu işarələri görmək üçün File tabından keçirik artıq bizə tanış olan parametri Options bölməsinə və buradan ekran bölməsinə keçirik. Və burada həmin işarələri görürsünüz. Fikir verirsiniz, tabulasiya işarəsi belə oxla göstərilir. Boşluqlar, yəni probellər belə göstərilir. Abzasların işarəsi, yəni enter basanda tez abzası keçirsiniz, belə göstərilir. Oldu. Əgər istəmirsiniz ki, onlar görsənsinlər, burada bu quşu yığışdırırsınız. Bu quş görürsünüz yazılıb Показывать все знаки форматирования. Yəni formatın bütün işarələrini göstər. Siz buradan bunu yığışdırırsınız və konkret deyirsiniz ki, məsəl üçün bir dənə bu boşluqları göstərsin. Başqa heç nə göstərməsin mənə. Quşu qoyduq bura, təsdiqləyirik əməliyyatı və görürsünüz, yalnız boşluqları göstərir sizə. Başqa işarələr yox olur. Bərpa eləmək üçün qayıdırsan pəncərəyə, ekran, yenə də bu quşu buradan qoyursunuz, buradan yığışdırmaq olar. Təsdiqləyirsiniz və həmin işarələr yenə də bərpa olur. Və burada bir nüansı qeyd edeyim. Yəni belə vəziyyətdə əgər sənədi çapa versəz, sənəd normal vəziyyətdə çap olunacaq. Yəni belə çap olunacaq. Belə. Bu işarələr, yəni gizli işarələr kağızda çap olunmayacaq. Bugünə bu qədər. Təşəkkürlər.